Amerika Birleşmiş Ştatlarının Minnesota ştatının qubernatoru Tim Walz fevralın 26-sının Azərbaycan günü elan edilməsiylə bağlı bəyanat imzalayıb. Bunu real açıqlamasında Minnesota Azərbaycan Assosiasiyasının rəhbəri Günel Musəvir Alis bildirdi. Azərbaycanlılar Assosiasiyası adından Minnesota qubernatoru Tim Walz'a müraciət elədim ki, fevralın 26-sı 2021-ci il Xocalı soyqırımı kimi tanınsın Minnesota ştatı adından və bəyanətdə məsələ Xocalı günü kimi imzalansın. İlk öncə qubernatorun köməkçiləri mənə yazdılar ki, biz bu müraciəti rədd edirik, çünki biz xalqlar arası münaqişəyə qarışmaq istəmirik. Daha sonra mən onlara başa saldım ki, bu xalqlar arası münaqişə bəyanatı deyil, bu sadəcə olaraq bizim xalqımızın acısını və xalqımıza önəmli olan tarixi siz tərəfdən qəbul olunması kimi gəlmə veriləcək və sözün açığı hardasa 2-3 həftə, 1 ay yaxın onlarla danışıqlar apardım. Son olaraq, nəticə olaraq razılaşdıq ki, biz ermənilərə aid olan cümlələri yığışdıraq. Minnesota'da yaşayan Azərbaycanlıların varlığı kimi və onların tarixinin, yəni bizim Azərbaycanlıların tarixi, bizim mədəniyyətimizi xalq olaraq tanınması bəyanət kimi imzalandı. Eyni zamanda bəyanətdə bir cümlə olaraq Xocalı faciəsindən əziyyət çəkən Azərbaycan xalqına da başsağlığı verilir. Bundan başqa Floridanın Aventura şəhər meri Enid Weissman 26 fevral 2021-ci il tarixini Xocalının xatirə günü kimi qeyd olunması ilə bağlı bəyanat imzalayıb.